Əskərov Rafiq Cəbrailoğlu, ondan ötürü gəlmişəm. Mənim oğlumu hərbi işlədə işgəncə ilə öldürüblər. Nə vaxt öldürüblər? Kim öldürüblər? Aprelin 18-də. Bu ilin, 2018-in? 2018-ci ilin, aprelin 18-də öldürüblər. Ölkəm işgəncə ilə döyüb öldürüblər, boynu qırıblar, aparıb maşın boksunda təxminən 6-7 metr olar hündürlüyündə atıbdılar. Bunu gözətçi qarolu harda olubdu, komandir harda olubdu. Mənə döyülük komandir zəng edib ki, sağ 6 yaşın yanımda olubdu. Yarım saat daxtaraq tapa bilmirəm. Bəlkə daşlara götür, siz deyirsəniz. Mən ona sal verdim, yarım saat daşlara gəlmişim, 5 saatdır, 6 saatdır oldu. Necə oldu sən? Ola bilər ki, qız dalından gelir, siz deyirsəniz. Gelim sağa mərkəzi verirəm, gəldiyiniz sabaha gəldiyiniz mərkəzi verirəm. Siz komandirə atası, anası deyirsəniz. Onu siz saxlamalısınız. Mən burada neçə kilometr uzaqdan sizə təhsil verirəm ki, necə ola ki, siz məndən soruşursanız ki, siz qız dalından gelir oğlumu, mən yalan-yalan ifadə verirsəniz. Dayı, deməli belə. Sonra sizin oğlunuzun nəşini sizə verdilər. Hədə meydini baxdıq ki, boynu qırılıb, döyülmüş. Yüyülən zaman baxdınız, yoxsa? Yüyülən vaxtı da özünün boynunu sarsdığını skoçdırıb gəlmiş. Skoçdurub vurmuşdular? Boynu, bəli. Skoçdurub, bağlasın, boynu qırılmış vəziyyətdə. Sol ürəkinin əhəmətində döyülü göy-göy yanmış, xəyətini düyünü vurub, göy-göy qaraldıqdılar. Əllərində ağır yoxdur, o gün ki, yara. Bunlar yalanla mənə məlumat. Bir dəqiqə. Və siz həmən o nəşi gətirən adamlara bildirdinizmiz ki, bu uşağın döyülübdür? Hörmətli Kanal 1 İnternet Televiziyasının izləyiciləri və Azərbaycan xalqı, bizim kanal artıq 2 aydır ki, maliyyəsiz şəkildə efirini davam etdirir. Bugünə kimi demək olar ki, siyasi səhnədən uzaq olaraq yalnız Azərbaycan vətəndaşlarının problemini çəkərək ictimailəşdirmişik və bir neçə şəxsin də probleminin həllində müsbət rəyləyiş əldə etmişik. İndiyə kimi siyasətçilərin hər hansı bir dövlət orqanının bizlərə göndərdiyi təklifə hə deməmişik və yalnız uca Azərbaycan xalqının yanında olmuşuq və bugündən sonra da sizlərin yanında olacaq. Lakin haqqı pozulmuş Azərbaycan insanının yanına gedib onun problemini işıqlandıra bilmirik. Buna səbəb isə kanalın maliyyəsinin olmamasıdır ki, bu da artıq bizi çıxılmaz vəziyyətə salıb və hər gündə salmaqda davam edir. Sizlərdən xahiş edirik ki, iyanə olaraq bizim kanala yardım edin. Haqqı pozulmuş, hüquqlar əlindən alınmış insanların yanında ola bilək. Çox təəssüf ki, ölkədə demək olar ki, dövlət kanallarının hamısı xalqın yanında deyil. İnternet televiziyaların proqramlarının 80% siyasi fəaliyyətlə məşğuldur və belə olan halda demək olar ki, yalnız xalqın içində olan, xalqla birbaşa təmasda olan Kanal 1 İnternet Televiziyasının yaşamasına yardım edin. Yardımın böyük-kiçiyi olmur. Əziz xalqımız, bizimlə olduğunuza görə hər birinizə təşəkkürümüzü bildiririk. Özləri bizə təqdim elədi ki, boynu qırılıb atılıb. Deməli, adını dərdilər. Bəs bədəndəki işgəncə izləri? Hamısını gördü, baxdı, özləri dedi ki, bunu boynu qırılıb atılıb. Rasim İbrahimov olubdu, general fark olmuşdu. General leytinət fark olmuşdu, özü gətirdi, bir neçə adam. Komandir zivotudur, bir neçə hamısı yoldaşı, bir 5-6 nəfər gətirdi, təhsil verir. Özləri bizim qapımızda, evin qapısında dedilər ki, boynu qırılıb bunun altında. Mən də eşitdim, başqası da eşitdir. İndi bunu sübut eləmək olmuş ki, bizə ekspres deyir, boynu qırılmıyor. Müstəntik deyir, boynu qırılmış olmuşdur. Bizi yalan-yalan... İndi onunla bağlı həbs olunanlar var mı yəni? 3 nəfər saldat olur. Həbs olunublar mı onlar? Onlar elə durub da hələ həbs olunduğu hələsində 3 maddə, 6 maddə, 3 nəfərin maddədir. Bəs siz nədən narazısınız indi? Ona görə ki, ondan narazıyam ki, komandirin burada xəbəri var. Komandir işə dəlb olunur, cinayətə dəlb olunur. Hərbi səni komandiri? Bəli. Ona görə ki, necə ola boksdan o qahmalı darvazanı atıb, hündür yerdən o özü boynu qırılmış halda olan ölür, gəlir özünü atandılar. Bunu başqa yerdə öldürüblər, paltarı başqa yerdə olubdu. Özü də gəlib, əhqabcı bir yerdə olubdu. Bunu yalanla deyirlər ki, özü özünü atır.
Mən bunu öldürəni axtaran, bir də onu gətir kim axtarır. O həmin hərbi səfər Pürüşküldə yerləşir, hə? Bəli, İndi tələb edirsiniz ki, bu işdən xəbəri olan hərbi hissə komandiri də istintaqa cəlb olunsun. Bəli, hərbi hissə komandirləri bu hardan ki, əgər biz əsgərə saldat vermişəksə də komandir nəyə lazım? Şimdi bir tərəfdən də mənim oğlumdan 100 manat alır, Mahir, Məmmədov, Yusif, Məmmədov, Yusif, Talib oğlu. Nəyə görə alıb? Güya ki, mən sənin oğlunu kiçik tavuş vəzifəsinə qoyduracam. Vəzifəsinə, bu da hərbi işləyə həvəskardır, hərbi olmaq istəyir. Bunu yalanla alladıb, indi adam 7-ci aydır mənim oğlumun 3 günlə, 1 həftəmi, 7-ci qutarandan sonra bu adam qatıb axtarışları tapılmır. Həmən o maxı? Bəli. Bu 100 manatı düşünürmüsünüz ki, bu 100 manatını tələb elədiyinə görə bəlkə? Öldürüblər. Ola bilər ki, elə də olar. Güya ki, bunlar deyir, maqazinə borcu var. Aha. Maqazin ki, bax onu hərbidən necə bıraxıblar ki, o gedib maqazindən produkt alıb, yiyib, o boyda borc edir. Mağaza sahibindən gedib soruşmuşsunuzmu ki, mənim oğlumun sizə borcu var ya yox? Yox, demirlər bizə. Hansı maqazin ki, nə tərif? Yəqin hərbi sənin ətrafında olardı o mağazin. Hərbi sənin ətrafındakı olan deyir, ayrı, kənddə olub. Kəndin mağazası olur, demirlər bizə. Hər birinin mağazası, özüm tanıram, orada deyil, olmurlar deyil, deyil, orada deyil, başqa yerdir. Başqa yerdirsə, yəni ətrafındakı mağazalara getmişsinizmi? Yox, indi demirlər, hasına soruşsan, bizim davaq demir. Güya ki, məsəl üçün, o gelib oradan qadıq alır. Nədə onu bıraxırlar ki, söylə, geri onu bıraxırlar. İnat burada anarxiyadır, da heç kim baxmır, istəyirmək istəyir, sənə düşürmək istəyir. Komandada burada rəhləmkarda verir. Sağ ol. İndi bax, siz haralara müraciət eləmişsiniz bununla bağlı? Bundan ərzə yazmış Abdülhəzim İlham Əliyevə, Mehriban xanıma, Xanlar Vəliyevə, Azərbaycan prokuroruna. Nə deyirlər, yaxşı, nə cavab verirlər sizə? Cavab verirlər ki, baxılacaq, sizə dəqiq məlumat veriləcək. Amma hələ ki, cavab verilmədir. Heç bir açıqlama yoxdur, müstəntiqlə deyilir, üç nəfərindən məsəl üçün istintak edir, bulardır, cüddən ayaqlar. Mən deyim, saldata verməmişəm, komandirə vermişəm, komandir necə onu bıraxıb öldürsünlər. Hə, siz indi tələb edirsiniz ki, komandir istintaka cəlb olunmalıdır. Bəli, bəli. Gözətçi var mı? Boksun gözətçiləri heç biri işə cəlb olunmur. O əsgərlər boynlarına alınmı ki, biz döymüşük? Yox, onlar deyil, biz döyürük, biz öldürməmişik. Və kim öldürür onu? Onu hələ bilinmir. Bunlar da deyil, müstəntiqlə deyil, bunlar üçü də bir olub, bunu möhkəm döyüb, işləndə verib, o da məcbur olub, güya ki, gelib özünü atır. Yaxşı, bir şey deyim sizə, siz həmən əsgərlərlə görüşmüşsünüzmü siz? Yox, yox. Qoymurlar görüşməyə? Qoymurlar. Nədə deyirəm onların telefon nümrəsini deyir, gəlsin bizlə görüşsün, bir söhbət edək, deyə olmaz, bir-birinizi öldürərsənəm, hadisətdir. Deyirəm, nəyə görəcəm, mən özüm bir cinayət çörəldiklər mülkümüzdə, heç kim heç nələr minəlidir. Bizim dərdimizi bilmək lazımdır, bölüşmək lazımdır ki, görək kim eləyir, kim eləmir. Yalan mənim bir saldatın üstünə yıxmaqla olmaz. Siz də fikirləşirsiniz ki, həmən əsgərlər onu öldürməyib, onu komandirlər öldürür. İndi xəbərləri olmalıdır. Komandirin olmalı, kim öldürür, kim öldürmək və onlar davaq deyilir, onlar düzgün məlumat verməlidir. Yaxşı, hər bir hissədə əsgərlərlə görüşmüsünüzmü? İki nəfərlə söhbətə qoymuşlardır söhbət eləməyə. Deyir ki, ya ki, başqa 9 dənə ondan əlavə saldatlar olub, onları da döyüncülürlərmiş, onlardan da pul alırlarmış. Bax, belə bir sual verirlər, deyir, telefon olubdur, telefonu satıb. Pullarını alıb, qaçar telefon tövbəllərindən alırlarmış. Və deyirəm, bu vaxta kimi, siz haradaysın, rəqaman dedək ki, bax, bunun belə eləyirlərmiş. Yəni, həmən hərbisədə Dedaşvina baş alıb gedirmiş. Bəli, bax, bu hadisədədir. Bax, bunu əsəbiyyətlər haradaymış ki, o bəyəliyənin xəsərini neçə vaxtı, bir iləyib mənim oğlum indirirlərmiş, söylərmiş. Baxmırsanız onun bəzənlə, göyərib, göyərmir, yara var, yoxsa nə yoxsa. Oğlu sizə deyirdimi ki, məni burada döyürlər, incidirlər, iş telefonda? Bir dəfə deyir, bir nəfər ilkin adlı oğlan məni döydü, adını deməli, sonradan sonra bildim ki, hə, öyrənəndən sonra
Dedi ki, ilkin adı. Özü demiyor ki, yani deyenler var ki, deyir ki, saldat yoldaş, ilkin dövürmüş bizi de, bir onu yok, bizi de dövürmüş.